Xəbər verdiyimiz kimi Bakı Lift İdarəsinin keçmiş rəisi Qüdrət Şükürovun qızı bloger Aysel Şükürova əkiz uşaq anası olub. Big Az xəbər verir ki, Aysel əkizlərinə Onur və Adlan adını qoyub. Oktay və Aysel cütlüyü sosial şəbəkədə ən aktiv olan fenomenlərdəndir. Onların fotoları hər zaman izləyicilərin diqqətində olub. Qeyd edək ki, Aysel 400 minlik toyu olması xəbəri ilə gündəmə gəlmişdi. Onun ilk evliliyindən Uğur adlı bir oğlan övladı var.